hasrete çevrildi bakışlarınız. Kanlı seçilerden akışlarınız güllere gark olmuş baştaşlarınız. Namusun gayretin başı şehitler. Dünyanı heyrete salan oldunuz. Azadlık odunda yanan oldunuz. Kalan oldunuz. Unutmak olar mı sizi şehirde? Dünyanı heyrete salan oldunuz. Azadlık odunda yanan oldunuz. Keçi büreklerinde kalan oldunuz. Unutmak olar mı sizi şehirde? Unutmak olar mı sizi şehirde? Var ki onlar unudulmur, yattan çıxmır. Belə günləri unudulmaz edən şəhidlərdir. Şəhidlik zirvəsinə qalxmaq hər kəsə nəsib olmur. Yalnız müqəddəs amallar uğrunda çarpışan, qorxunun nə olduğunu bilməyən, vətən və xalq yolunda canını fəda etməkdən çəkinməyən, cəsarətli insanlar yüksələ bilər. Həsrətin Abuşov 1962-ci il 17 yanvar tarixində dünyaya göz açmışdır. Peşə məktəbini bitirib, hərbi xidmətdə olub. Kolxozda sütçü işləyib. Yanvarın ikisində axşam həyəcan siqnalı verilir və Gəncədən çıxıb Ağdamın Suna kəndinə gəldi. Yanvarın 5-də döyüş bölməsində getdi. Həsrəddin xüsusi fəallıq göstərdi. Yanvarın 6-sında döyüşlər daha da şiddətləndi. Ermənilərin böyük qüvvə ilə hücuma keçdi. Həsrəddin xeyli erməni qurduğunu məhv etmişdir. Yanvar ayının 8-də doğma kəndi olan Sarvana Həsrəddinin şəhid xəbəri gəlir. Ağdamda şəhid olan Həsrəddinin ruhu şaddır. Çünki Ağdam artıq işğaldan azad olunmuşdur. Qanınız yerdə qalmadı şəhidlərim. Qisasınız alındı. Mərdlik göstərdin vətən yolunda. Tarixi qanınla yazdın şəhidim. Qarabağ yolunda, torpaq uğrunda. Şəhidlik zirvəsinə çatdın şəhidim. Səninlə fəxr edir bütün millətin. Çox şükür alınıb qisasın şəhidim. Qəlbimə dağ vurub sənin həsrətin. Nə tez yatdın məzarda şəhidim. Şəhidlik zirvəsinə çatdın şəhidim. Dinlə məni düşün biraz. Minlərin son nəfəsiyəm. Bugün torpaq altında yatan həmin şəhidin səsiyəm. Unutmayın bizi bir an, keçsə də çox uzun zaman. Düşməni dilədən aman o ordunun mərd kəsiyəm. Bugün torpaq altında yatan həmin şəhidin səsiyəm. Məni bilənlərdən soruş, məni bilənlərdən soruş. Cəsarətli o mərd duruş, kimsə tez unudulmuş o hərbin xatirəsiyəm. Bugün torpaq altında yatan həmin şəhidin səsiyəm. Mən yetim qalan uşağın, mən yetim qalan uşağın, mən odu sönmüş ocağın, mən namuslu Qarabağın, şah babamın nəvəsiyəm. Bugün torpaq altında yatan həmin şəhidin nəvəsiyəm, həmin şəhidin nəvəsiyəm. Zəfərin bu taydadır,
özü otayda şehit. Balası boyda ata, vətəni boyda şehit. Şəkillərə baxıram, təbəssümün ucalır. Adam sənə baxanda baxışından güc alır. İcidliyin çıxıbdır, şəkillərinə şəhid. Nümunəsən əbədi, bu millətin gələcək nəsillərinə şəhid. Rahat uyu, şəhidin məqamı da cənnətdir. Rahat uyu, balan da vətənə əmanətdir. Şəhidim qan yaddaşım, şəhidim uca başım. İllərdir ki ad günüm, sənsiz keçir qardaşım. Sən mənim qürur yerim, sən mənim vətənimsən. Qoy öpüm torpağımdan, keçməyən həsrətimsən. Zəfər zəngi çalındı, torpaqlarımız alındı. İndi rahat yatırsan, qisasınız alındı. Abuşov Həsrəddinin yeri ürəyimizdədir. Ey şəhidim, şad olsun ruhun. Sənin cürətinə borcludur yurdun. Zəfər sevincini yaşadıb bizə, əhdinə, əzminə mən qurban olum. Dəmir yumruğuna, dik duruşuna, gözünə, qaşına, yaraşığına, yatdığın torpağın hər qarışına, o ölməz adına mən qurban olum. Qara yanvar qaralıdır, gül çiçəyi yaralıdır, heç soruşublar haralıdır, qoy dərdlərimi sayım laylay, dayım laylay, dayım laylay. Ağdam qara dam olubdur, gül çiçəyi tez solubdur, ürək dərd qəmlə boğulubdur. Tez ol qayıt, dayım laylay, dayım laylay, dayım laylay. Ad gününü salamlayır, atam anam hey ağlayır, qohum qonşu hararlayır, qış olubdur, yayım laylay, dayım laylay, dayım laylay. Quruca söz yazıram, başqa neyləyim şəhid? Sənə layla mı deyim, ağa mı deyim şəhid? Nəyə deyim ki, borcunu zərrə qədər ödəyim? Nəyə deyim ki, toxtasın bu çırpınan rəyim? Deyim ki, nə danışam, nə də susa bilirəm. İstəyirsən, sən danış, qula qısa bilirəm. Danış müharibədən bilən əskərsən axı. Füzuliyə ilk dəfə girən əskərsən axı. Bilirəm danışanda, yaran ağrıyır şəhid. Danışmasan, bilmərəm, haran ağrıyır şəhid. Yəqin yaralarını duyan ağrıyır indi. Atan ağrıyır indi, anan ağrıyır indi. Ağrıyır sənin üçün Şuşanın qala yeri. Millətin şəhid yeri, vətənin bala yeri. Zəfər yerisən bizə, bütün tarix zamansan. Bu millətə, bu xalqa əbədi qəhrəmansan. Bəs sayanım, ben ölüncə bəlki vatansam. Sən oğlun o geri dönməz sayanım, ben ölüncə bəlki vatansam. Belki dağlar duman duman savrulur, belki sesim çığlık çığlık duyulur, belki yavrum bir tabuta koyulur. Üzülme annem, bir yangın ki ciğer ciğer kavrulur, bir yangın ki kardeş kardeş vurulur, belki kalbim bir bayrağa kalır.